Ötən gün yağan yağış nəticəsində ən çox yağıntı Respublikanın qərb bölgəsində, Naftalanda, Göranboyda, Tərtərdə müşahidə edilib. Bu barədə Milli Hidrometeorologiya Xidmətinin Hidrologiya Mərkəzinin direktoru Asif Verdiyev açıqlama verib. Onun sözlərinə görə, ölkə ərazisində müşahidə olunan qeyri-sabit hava şəraiti mayın 4-ü axşama kimi davam edəcək. Gözlənilən yağışlarla əlaqədar Böyük Qafqazın ərazisindən axan bəzi çaylarda, xüsusən də qeyd edim ki, Talaçay, Kürmükçay, Əyriçay, Qəbələ, İsmaili rayonu ərazisindən axan Dəmiraparan çay, Girduman çay və Şamaxı rayonu ərazisindən axan Pirsaat çayda, Quba Xaçmaz bölgəsinin və Kiçik Qafqazın bəzi ərazisindən axan çaylarda qısa müddəti sel keçəcəyi ehtimal olunur.